19. günün duası. Allah'ım, bu ayda mənim onun bərəkətlərindən payımı firavan et və yolumu onun yaxşılıqlarına tərəf asanlaşdır. Məni onun qəbul olunmuş yaxşılıqlarından məhrum etmə. Ey aşkar haqqa hidayət edən. Bismillahirrahmanirrahim və bihi nəstəyin. Rabbi şrahli sadri və yəssirli əmri və hlül uqdatan min lisani yafqahu qavli. Allahümme veffir fihi hazzi min berekatih ve sehhil sebili ila khayratih ve la tahrimni qabule hasanatih ya hadiyen ilal haqqil mubin. Amin. Ya Rabbel alemin. Allah'ın salamı olsun siz, aziz, değerli, mühterem bizi izleyen tamaşaçılara. Uca Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, bir daha boynumuza minnət qoyaraq bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayında bizləri bir daha bir arada qovuşdurdu. Bəli, əziz tamaşaçılarımız, bildiyiniz kimi mübarək Ramazan ayının gündəlik dualarının şərhi və izahı haqqında danışırıq. Bugün sizinlə mübarək Ramazan ayının 19-cu gününün duası haqqında danışacaq. İzahına keçməzdən öncə qısaca günün duasının mənasına diqqət edək, nəzər yetirək. Allahümə vəffir fihi haddi min barakati. İlahi, ey mənim Allahım, Ramazan ayında olan bərəkətlərdən mənim qismətimi artıq et. Bu ayda olan bərəkətlərdən mənə pay ayır və mənə çoxlu bərəkətlər əta et deyə belə bir duala başlayırıq. Və səhil səbili ilə xayratih. Allahım, bu ayda xeyir əməllərin yolunu mənim üçün asanlaşdır. O xeyir əməlləri əldə etmək, o savabları, fəzilətli işləri görüb qazanmaq üçün olan maniyələri mənim yolumdan aradan qaldır. Və lə təhrimni qabulə həsanatih. Məni bu ayın salih əməllərinin qəbul olunmasından məhrum etmə. Etdiyim əməlləri məndən qəbul et deyə. Ya hadiyən iləl haqqil mubin. Ey açıq aşkar haqqın tərəfinə hidayət edən Allah. Amin. Ya Rəbbəl aləmin. Əziz tamaşaçılarımız, duanın mühtəşəmliyi elə ilk ifadədən, ilk cümlədən bəllidir ki, Allahım, Ramazan ayında olan bərəkətlərdən mənim qismətimi artıq et, artır deyə. Ümumilikdə belə bir sualla söhbətimizə giriş etmiş olsaq ki, bərəkət nədir? Bərəkət nəyə deyilir? Niyə duada Ramazan ayının bərəkətlərindən mənə ver, artıq et, çox ver deyə istənilir? Bərəkət qısaca, görkəmcə az, amma mahiyyətcə çox olan bir şeyə deyərlər. Malın bərəkətli olması, bəzən bizim deyimlərimizdə, el adətlərimizdə gözəl dualarımız var. Deyir Allah qazancıya bərəkət versin, Allah ailəyə bərəkət versin, Allah ömrüyə bərəkət. Bunlar doğrudan çox köklü dualardır. Ola bilər, bir insanın uzun uzadı ömrü olsun, çox yaş olsun, amma ömrü bərəkətsiz keçsin. Amma ola bilər ki, insan həyatda az yaşasın, amma xalqına, millətinə, büsbütün ölkəyə, dünyaya fayda verəcək qalıcı bir şeylər. Yəni bir sözlə, bərəkət Allahın tərəfindən verilən savablı işlərin qalıcı və davamlı olmasıdır. Məsələn, insan dünyasını dəyişə bilər, amma ondan faydalı bir yerdə ağac əkib, insanlar onun kölgəsindən istifadə edir. Məktəb tikdirib, insanlar təhsil alır, tədrislə məşğuldurlar. Məscid tikdirib, insanlar ibadət edirlər. Bir sözlə, ola bilər ki, insan həyatda az yaşasın, amma ömrü bərəkətli olsun. Ola bilər uzun ömürlü olsun, amma ömrü bərəkətli olmasın.
Allah bütün şəhidlərimizə rəhmət eləsin. İstər 1-ci Qarabağ müharibəsi dönəmində, istər 2016 aprel döyüşləri, Tovuz hadisələri, böyük zəfərimiz, qələbəmiz 44 günlük zəfər müharibəsində, savaşında və son sentyabr lokal antiterror nəticəsində canlarını xalqına, millətinə, vətəninə qurban verən igidlərimiz. Baxın, 18 yaşında, 20 yaşında, 23 yaşında ya könüllülər 27-30 yaşında bizim şəhidlərimiz. 18 yaşında bir insan, amma ömür boyu yad ediləcək bir bərəkətli ömür. İnsan dünyaya gəldikdə bir ailəyə mənsub olur. Amma zaman keçdikcə ailədən ayrılaraq bəziləri kəndə, bəziləri rayona, bəziləri şəhərə, bəziləri ölkəyə, bəziləri hətta ölkə hüdudlarını aşaraq dünyaya aid olacaq. Yəni ailədən çıxır, artıq xalqın olur, millətin olur. Deməli o zaman insanın ömrü bərəkətli olur, faydalı olur. Məhz biz Uca Rəbbimizdən Ramazan ayının bərəkətlərini özümüz üçün istəyirik. Allahım, bu ayın bərəkətindən mənə ver deyə, mənə əta et deyə Allahdan istəyirik. O səbəbdən çalışağın, bu qısa ömürdə və faydalı olmasının elə bariz göstəricisi budur ki, bu ayda Qur'an-ı Kerimdən bir ayə oxumaq, digər aylarda bir Qur'anı xətm etməyə bərabərdir. Elə bərəkət budur, görkəmcə az, amma mahiyyətcə çox olan əmələ deyərlər. Və duada da qeyd olunur ki, Allahım, Ramazan ayında olan bərəkətlərdən mənim payımı artır. وَسَحِلْ سَبِيلِ اِلَى خَيْرَاتِهِ Və o xeyirləri əldə etmə yolunu mənə asanlaşdır. Bəzən insanın çevrəsində olanlar, bəzən insanın öz daxili düşməni olan nəfsi o xeyir işləri görməyə mane olur. Bir diqqət etsək, bizim iki düşmənimiz, bir şeytan o bizim xarici diktə edər, amma işi edən özümüz olarıq. Amma daxili düşmənimiz isə və şeytanın bizə gördürə bilmədiyi bizim nəfsimizdir. Bizim nəfsimiz şeytandan da bizə yaxın olan düşmənimizdir, iç düşmənimizdir deyə o səbəbdən Allahım xeyir işləri görməkdə və o xeyrə gedən yolu mənə asanlaşdır deyə və yolumdakı maniyələri aradan qaldır deyə günümüzün duasında Allahdan dua diləyirik. وَلَا تَحْرِمْنِي قَبُولَ حَسَنَاتِهِ Allahım, bu etdiyim yaxşılıqların qəbul olmasından məni məhrum etmə. Duanın gözəlliyinə baxın. Deməli, bəzi əməllərimiz etdiyimiz yaxşılıqları məhv edə bilər. Qur'an-ı Kerimdə belə bir ayət-i şərifə keçir ki, وَلَا تُبْتِلُوا صَدَقَاتِكُمْ بِالْمَنِّ وَالْأَزَى Verdiyiniz sədəqələri qarşı tərəfə minnət qoymaqla, baş sərkisi etməklə və onlara əziyyət verməklə heçə indirməyin. Demək, əməl özü yaxşı ola bilər. Amma qarşı tərəfə minnət qoymaqla sən o etdiyin əməlin, yaxşılığın, savabı özündən məhrum edə bilərsən. Allahım, bu mübarək ayda etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucları və Qur'an-ı Kerimdən oxuduğumuz surə və ayələri bizdən qəbul et. Allahım, əl açaraq günahlarımızın bağışlanmasını səndən diləyirik. Sən rəhmansan, biz günahlarımızı etiraf edirik, büsbütün günahlarımızı bağışla. Amin. Ya Rəbbəl, aləmin.